Ya Allah, sənə bol bol gözəl mübarək həmd sənalar olsun. Ey Rəbbimiz, sənə çoxlu şükürlər olsun, bizi yaratmışsan. Bizi yaşadırsan, bizə bir-birindən gözəl neymətlər vermişsən. Sənə sonsuz şükürlər olsun, bizim Rəbbimiz sənsən. Sənə layiq qul olmağı bizlərə nəsib eylə. Sənə sonsuz şükürlər olsun, qarşında günahlarımızı etiraf etməyi, səndən bağışlama diləməyi bizlərə nəsib etmişsən. Tövbələrimizi tezləşdir və bizləri günahlardan uzaqlaşdır. Sənə sonsuz şükürlər olsun. Biz səni və sənin yaratdıqlarını sevmək üçün qəlb vermişsən. Bu qəlbimiz nurunla, sevginlə doldur. Sənə sonsuz şükürlər olsun. Bizə sənə və sənin peyğəmbərinə iman gətirməyi nəsib etmişsən. Bu imanımızı möhkəm elə, dinimizdə bizləri sabit elə. Sənə sonsuz şükürlər olsun. Bizə namaz qılmağı, oruç tutmağı nəsib etmişsən. İbadətlərimizdən razı qal ey Rəbbimiz. Cənnəti bizlərə vacib elə ey Rəbbimiz. Sənə şükürlər olsun, sonsuz şükürlər olsun. Bizə sədaqə verməyi, yardımlaşmağı, kasıbları sevməyi nəsib etmişsən. Bu gözəl əməllərimizin sayını artır. Sənə sonsuz şükürlər olsun. Bizə Məhəmməd s.ə.v. kimi gözəl peyğəmbər vermişsən. Bizə peyğəmbər əxlaqı ilə əxlaqlanmağı, onun buyruqlarını əməl etməyi, peyğəmbərimizlə bərabər Firdevs cənnətində bir yerdə olmağı nəsib elə ey Rəbbimiz. Sənə sonsuz şükürlər olsun. Dinimizi sevdirməyi, dinimizə insanlar gözəl şəkildə dəvət etməyi nəsib eləmsən, nəsib eylə bizlərə. Sənə sonsuz şükürlər olsun. Bizə övlad olaraq valideynlərimizi sevməyi nəsib etmisən. Valideynlərimizin qulluğunda lazımınca durmağı, onları sevməyi bizə nəsib eylə. Valideynlərimizi o gözəl cənnətinlə mükafatlandır. Sənə sonsuz şükürlər olsun. Bizə gözəl övladlar vermisən. Övladlarımızı əməli salihlərdən elə ey Rəbbimiz. Övladı olmayan ailələrimizə də salih övladlar bəxş elə ey Rəbbimiz. Sənə sonsuz şükürlər olsun. Bizə gözəl ailələr nəsib etmisən. Ailələrimizə sevgini, hörmətini artır. Subaylarımızın da evliliklərini asanlaşdır. Sənə sonsuz şükürlər olsun. Bizləri halal nemətlərinlə ruzləndirirsən. Ruzumuzu bol və bərəkətli ilə bizi israf etməkdən qoru. Sənə sonsuz şükürlər olsun. Ölkəmizdə sülh içində yaşamağı nəsib etmisən bizlərə. Ölkəmizin keşində dayan əskərlərimizi qoru. Ailələrinə sağ-salamat qovuşdur onları. Sənə sonsuz şükürlər olsun. Sənə sonsuz şükürlər olsun ki, sənə şükürlər etməyi bacarırıq. Nə qədər şükür etsək də yenə azdır. Şükürlərimizin sayını artır. Hər zaman səndən razı qalmağı nəsib eylə bizlərə. Ey ümidsizlərin ümidi, ey çarəsizlərin çarəsi, ey bütün dərdlərin əlacı olan Rəbbimiz, səndən gələn hər kiçik xeyri gözləyən möhtac qullarınıq. Günahlarımız çoxdur, peşmanıq. Sənin mərhəmətinə sığınaraq bağışlama diləyirik. Rəhm eylə bizlərə ey Rəbbimiz. Xəstələrimizə şəfa ver ey Rəbbimiz. Dünyasını dəyişən yaxınlarımızın, dostlarımızın müsəlman bacı qardaşlarımızın yerini cənnət eylə ey Rəbbimiz. Cənnətinə dəstə-dəstə halında daxil edən qullarından eylə bizlərə ey Rəbbimiz. Ey tayı bərabəri olmayan, biz sənin aciz qullarınıq. Bizlərə rəhm eylə, bizləri qapından qovma, bizdən üz çevirmə, səndən başqasına möhtac etmə, günahlarımızı əff eylə, tövbələrimizi qəbul eylə, ya Qafur, ya Təvvab. Ey Rəbbimiz, sən bizim valideynlərimizdən də razı qal. Peyğəmbərimiz s.ə.v-in layiqli ümmətindən eylə bizləri. Cənnətində nur üzlü Peyğəmbərimizlə bir yöldə olmağı bizlərə nəsib eylə. Bizə güclü iman, xoşbəhli, sağlamlıq bəxş eylə ey Rəbbimiz. Ey Rəbbimiz, mal dövlətin öradını çoxat və bizə bəxş etdən bərəkətli eylə. Ömrümüzü sənin itaətinə keçirməklə uzat, əməllərimizi gözəlləşdir. Nemətin dayanmasından, bəxş etdiyin salamatın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınır. Ey Rəbbimiz, bəlanın məşəqəbindən, bədbəxti düşər olmaqdan, qəzabı, pis qəzabı qədərdən və düşmənlərin bədxaxlığından sənə sığınırıq, ey Rəbbimiz. Ey Rəbbimiz, bağışla bizləri, ya Kərim, ya Rabbəl Aləmin, bu gözəl gecədə bağışlanmamış günahlarımız qalmasın, qəbul edilməyən dualarımız qalmasın, lütf eylə bizlərə, sən ki Kərim, səxavətlisən. Ey Rəbbimiz, bu gecədən sonra həyatımızı elə gözəl eylə ki, sənə qovuşana dək çətinlik, sıxıntı nədir bilməyək, övladlarımızı da xeyirli övladlar eylə, həyatlarını xoşbəx eylə, bol ruzu sahibləri eylə, gözlərimizin nuru eylə, övladı olmayanlara da onları da sevindir, ey Rəbbimiz. Sən bizim bu gözəl vətənimizi qoru, dövlətçiliyimizi qoru, üç rəngli bayrağımız həmişə yüksəklərdə dalğalansın, əminamanlığımız, sabitliyimiz, müstəqilliyimiz daimi olsun, ölkəmizin birliyi, bərabərinə qarşı uzanan əllər qırılsın, ölkəmizi məkir düşmənlərin hilələrindən qoru. Ey Rəbbimiz, bu gözəl vətənimizə sənə dualar edirik, əminamanlığımız, sabitliyimiz hər zaman daimi olsun, ey Rəbbimiz. Ey Rəbbimiz, dualarımızı qəbul eylə. Bu Ramazan ayında iftar süfrələri açanlar, imkansızlara, xəstələrə yardım edənlərin Allahın mal dövlətlərini bərəkətli eylə. Amin.
övladlarını da özləri kimi xeyirli, bol ruzulə ilə, həyatın bütün gözəlliklərini onlara bəxş eylə, ya mucib, ya Rabbəl aləmin, dualarımızı qəbul eylə, bu acizləri sevindir, amin, amin, amin.